Bu günlerde Laplandiya gezintisinden kaydan aparıcı Lale Azertaş sosyal şebekede ünvanına yazılanlara münasibet bildirir. Akşam Az haber verir ki, tez-tez xaricə gedən aparıcı izləyicilərinin bəzilərinin tənqidinə, suallarına məruz qalıb. Bir çoxları onun ünvanına necə bu qədər çox gəzə bilməsi ilə bağlı suallar ünvanlayıb. Lalə əmisi ilə fotolarını paylaşaraq bunları yazıb. Hər kəsə maraqlı olan sual: necə bu qədər gəzirəm? Əmim var olsun, sağ olsun. Bakıya İstanbul'dan gelmiştim. Teşekkür etmek için yanına gitmiştim. Bir günde kardeş ülkeni gezdik. Her şey için teşekkürler, reis.